Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov mayın 13-də onun iştirakı ilə MDB Xarici İşlər Nazirləri Şurasının iclasının keçirildiyi Tacikistanın paytaxtı Düşənbədə jurnalistlərə qarşı kobudluq edib. Bu barədə Current Time məlumat yayıb. Bildirilib ki, görüşdən və Lavrovun mətbuat konferansından sonra Current Time telekanalının müxbiri Hökumət İqamətgahı xiyabanı boyu heyəti ilə birgə hərəkət edən nazirə sual verməyə çalışıb. Lakin jurnalistin sual vermək cəhdinə ilk növbədə Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zaxarova reaksiya verib. Jurnalistin mətbuat konferansında iştirak etmədiyini vurğulayan sözçü ona bildirib. Siz gəlib iştirak edə bilərdiniz. Telekanal müxbiri isə tədbirə buraxılmadığını və bunun Maria Zaxarovanın tapşırığı əsasında olduğunu qeyd edib. Xarici İşlər Nazirliyinin sözçüsü cavab olaraq məsələdən bir xəbər olduğunu söyləyib. Xarici İşlər Nazirliyi başçısı Sergey Lavrov isə jurnalistə üz tutaraq "Get Tovuz quşu ilə danış" deyib. Telekanaldan bildirilib ki, MDB ölkələrinin xarici işlər nazirlərinin görüşü bağlı qapılar arxasında keçirilib və BBC-nin Azadlıq Radiosunun Tacik xidmətinin və Current Time-ın müxbirləri izahat verilmədən mətbuat konferansına buraxılmayıb. Qeyd edək ki, Tacikistan hökumətinin iqamətgahı ərazisində tovuz quşları yaşayır və insident zamanı onların oxumalarının səsi gəlirdi. Xatırladaq ki, bu Rusiya xarici işlər nazirinin jurnalistlərə qarşı ilk kobudluğu deyil. Daha öncə o media nümayəndələrini dəfələrlə debil adlandırıb.